çekke ye tekke. Gelin görüşemez yekkeme yekke. Meyli değmese de çekke ye tekke. Gelin görüşemez yekkeme yekke. Yeah. Sede çekkeye çekke, gelin görüşemez yekkeme yekke. Meyli değmese de çekkeye çekke, gelin görüşemez yekkeme yekke. Sede çekkeye çekke, gelin görüşemez yekkeme yekke. Meyli değmese de çekkeye çekke, gelin görüşemez yekkeme yekke. Çekkeye çekke, gelin görüşemez yekkeme yekke. Meyli değmese de çekkeye çekke, gelin görüşemez yekkeme yekke. Meyli değmese de çekkeye çekke, gelin görüşemez yekkeme yekke. Meyli değmese de çekkeye çekke, gelin görüşemez yekkeme yekke. Gelin görüşemez yekkeme yekke. Vay vay likirli kirler, kılıçtan da bütçiler. Kıraç tarancuğa taşar, yaman kesti keskirler. Cadular sende sende, bağlandı bir gürgende. Ne buladı canım bir, yalvartırım ingelgende. Ne gel ne gel hep sende, yaman erken hep sende. Gelmin gelmin bir gelip, öldüremen hep sende. Ne gel ne gel hep sende, yaman erken hep sende. Yarım vay vay yakası.
Ayça şirin şekerlik, vah vah peri beykerlik. Hiç kimde yok, hiç kimde sendeki bu esenlik. Ne gel ne gel hep sende, yaman erken hep sende. Gelmin gelmin bir gelip öldür hemen hep sende. Ne gel ne gel hep sende, yaman erken hep sende. Gelmin gelmin bir gelip öldür hemen hep sende. Assalomu alaykum mehmonlar, yaxshi keldingizlarmi? Xush ko'rdik. Bugungi taqdimotimizga xush kelibsizlar. Hozir Yangariq tumani Qo'rqdom qishlog'i Qo'rqdom madaniyat saroyiga bizlarni ochiq ammaviy taqdimotimizga xush kelibsizlar. Bizlarni hurmatli ustozlarimizni chaqiramiz. Xorazm komandasi top ustuni mohir prezentator, shirin orator, o'zlari samimiy shogirdlarning sevimli ustozi, ustozlarning sevimli shogirdi, Greenleaf korporatsiyasida direktor statusidagi ustozimiz Sanobar xonim Mahmudovani taklif qilamiz. Keyingi ustozimiz Umida xonim Yusupova. Hozirgi kunda Xorazm komandasining ona qirolichasi eng katta ustozi bo'lmish Greenleaf korporatsiyasida respublikamizda nomer 1 qila olgan mohir prezentator, shirin orator, samimiy shirin so'z, o'zlari hamisha shogirdlarining sevimli ustozi, ustozlarning sevimli shogirdi. Sevimli ustozimiz, onar qirolicha ustozimiz Umida xonim Yusupovani davramizga chaqirib qolamiz. Assalomu alaykum, assalomu alaykum. Yangariq shahrining mehribon, qadridan da qaddi baland bo'lgan aziz insonlar va mehmonlar, xush kelibsizlar. Ina bugun shuning kichkina bo'lsam, ya'ni bu hali Yangariqda birinchi bizani kechamiz, chunki shu sizlarni elni o'g'loni bo'lgan Hamdanbek biza bilan ina 2-3 kun bo'ldi hali. Shu Greenleaf korporatsiyasida yangi ish faoliyatini boshladilar. U inson birinchi o'rinda aytdilarki, chunki meni shuncha yaqinlarim bor ustoz, shuncha donishlarim bor, jo'ralarim bor. Meni ko'p inson taniydi, lekin men bu ishimni birinchi o'rinda o'zimni tug'ilib o'sgan yerimdagi insonlar bilan atrofimda eng yaqin bo'lgan insonlarim bilan bu ish faoliyatimni boshlayman. Shuning uchun birinchi tanishtiruvni bizni o'zimizdan boshlasangiz dedilar
Ve bugün şunun bir kiçkine bosam, bir keçe üyüştürüptüle, evvelen Barhamdan Bey, rahmet bar bulun. Sizin şunun şicaet, şunun hareketi hiç kaçan terk etmesin. Çünkü bu Grilif Korporasyası'nda bir yine öz izmez, hatta öz izini rivajlanışız için bir kança insanların hayatını yakış taraf göz getirip, kiselerini derametle etip, ailesine şunun faydalı maksulatlarını alıp giriş neticesinde gelecekte özü hem şu joyda katta sahib oylardan bo'ladi ve şu ildagi insanların hayatını o'zgartirish evazine ular bilan birgalikda katta natijalarga erishadi. Şu uchun ham bugungi kechamizni bugün bu joydan başladı. Başlanış hali yomon emas. Xudo xohlasa keyingi ochiq ommaviy taqdimotimizda zalni stollari 7000 tikka turadigan insanlar şu joyda topiladi. Sebep hali indi işimiz başlandı. Grilif Korporasyası hali yangarıkta dım kette buluşa uspet etmedi. Bugün aynen mana şu joyga yığılgan insanlar Allah'ımda nezere düşken ve serelenip milyonerlikke mahkum boğan insanlar şu joyga yığılıp oturuptu. Özlerinizi bir alkışlap koysanız. Aslında özümü keyinroq danıştıraman, lekin bəribir kim bilen gepleşip durganınızı sizem kızıkazız. Mən adım Ümide, özüm Koşköprüdən mən, 85-ci yılman. Hazır mən söz növbətini, məni şu biznesdə bir yanımda durğan, həmişə elkə-meyelkə birgəmə-birgə xərəkət kılğan və şu Grilif Korporasiyasında hazır mən starşı direktor statusunda durğan bolsam, şu insan direktor boluş nəticəsində bu statusa çıxıb durubman və məni en əsasi bürgüt liderlərimdən biri, hayatta özümünü kaynapam. Menem begana bilen başlamamma, birinci orunda özüm ikile bilen başlamamma. Bugün şu cayda oturup seken, aynen hemden bekni, en aziz yakın insanları sileb olasla. Şunu ineken, menem sizge okşa birinci gelip eşitkenimden keyin, barıp aytkan insanım şu insan boğa. Ve bu insan men bilen birge hareket kılıp, hazır künde, indi özlerine eşitesiz, hazır sizlerge şu Grilif Korporasyası dagi, özünün çelli vaxtında şunun derecegi yetti ve Nau esasında yetti özünden işteleriz. Bu kızıkarlı hem hakikat bolaradı. Şu bilen birge biz hani Grilif Korporasyamızda mahsulatları hakkında sizlere şunun zor məlumat baradı. Keyin xulasa özlerizden. Ondan keyingi saval cevaplara xuda haqlasa mən çıkıp kolumdan gelince sizler bilen sohbetleşemem. Bercege rahmet. Sizlerden iltimas telefonlarımızı üçünemiz. Bugün çünkü en kayıp gemidon satıbam alıp bu midon vaxtınızı bugün bir sərfləb durup. Siz üçün bize gəpliyimiz. Çünkü bu aytaladığı o məlumatlarını bize ucu biləmiz. Lekin bizlerin işimiz bugün oşa hakiki məlumatlarını sizge yetkəziş, oşa bilən birge sizi hayatınızda ham çırayla özgəriş kılış. Həm mezə rahmet, mərhəmət sana bərəbkə. Rahmet, gəpçədən. Assalamu aleyküm, hürmətli yengərək əhli, Korkdam mahallasının əhalisi. Sizlerini görüp durğamdan xursand mən. Biz adam xoş geldik. Mənim adım Sanabər, familia Mahmudova. Mənim özüm devlet işi de Koşköpür Halk Bankında 15 yıl faaliyet yürüttüm. Şu 15 yıl faaliyet yürütgenim arasında şu Grilif Korporasyası'nı mənim gelinim hazırsızla görüp durğam. Xarazm'da birinci starşı direktör hanımımız Ümide Yusupova aytıp ötdiler. Şu Ümide Yusupova mən təklif kılğan, çünkü bu cayda en yakınların bilen iş başlasan, siz 1000 dolar, 2000 dolar, 100 milyon som, məsələn 200 milyon som daramat asanız, yanınızdaki insanınız əlbəttə sizden bir bağına pəstə aladı şu daramatını. Aynen şu üçün, mənim gəlinim təklif kılğanında oylanğanman, toxtab durmaya özüm oylanıp göreyim. Prezentasiyasını eşittim, şu devlet işində biləsilir, aylık beredi, lakin bu aylıka doğrusu arzu maksatlarına eriş sel kıyırak buladı kendine. Aynen şu için benim aylıkıma koşumca daramat sıfatında şu Grilif Korporasyası'na teklif kılındım. Ve nice yıl aylıkımdan artıştırıp şu aylıkıma, aylamam demeyen halde yığınağın, ey Allah, oğru kisemiz buladık o, hey? Ana şimdi oğru kisemde benim bir 400 dolar pulumunu alıp koyganman, mevhu 400 dolara Türkiye'ye bir yine devletini görüş üçün Türkiye devletini kinalarını görerdim. Hemme görse gereken
Türkiye'nin kinalarını, her bir seriallarını görüp, hem de seriallarında görgen bulsanız da, en man kızıkkanı Pusu, Polat Elender boğan, meşhur kinakı ve anaşı meşhur kinadaki her nesinde maktap koyadı. Flagı bilen köprünü. He? Kim bilen, kim görgen? Görgen misli? Aynen şu köprü bilen anaşı bayrakını görüş için hemen Türkiye'ye baraman degen ben. Kız kalesini göremen degen ben. Hemen sen şu Polat Elender'in kinasında görgen ben ve şu kina bilen yaşagan ben. Ve şöyle barışını havas kılgan ben. Lekin aynen şu grilli korporasyasında bana takdimatını ötgeninde epke bir de siz oylamagan sayahatlarını göresiz, barasız, siz oylamaga yerlere barasız degende ben Türkiye'ye barışını haklıyım, Türkiye'ye appara mı degen ben. Ova Türkiye'ye baratlar yakında huda kalası ustazlarımız Türkiye'ye gitedi diğerlerinde doğrusu dım sönüp gitgen ben şu kısıp kımırıp koyan pılımını toktat durumda ben özüme məlumatları ege boli internette azı hemen sabah koyayım. Ana şu internette hemen sen görüp durup genle yakışı, ben hamkar bulamam, deyip ki hamkar bulamam. Kiyin şu hamkarlık devamında hem devlet işinde işledim, hem Greenleaf korporasyasında faaliyet yürüttüm. Ve şu korporasyada girgen birinci nem seyahatladı ve mahsulatladı. Sayahatını bir yine devlet edip yığık koygan pulumu, aynen şu pulumun arkasından hazırki günde 7 devlete barıp geldim. 8.sine Huda Halası'na 25. sentyabrda uçup gitmemiz. Aynen şu vaxtın içinde ben 7. devlete sayahatım, aynen şu korporasyonu Xitay devleti, Xitay'da təşkil tapkan korporasyamız 72 hektar yerini görüş üçün aynen şu zavodlarını görüş üçün, plantasyasını görüş üçün, özümü gözüm bilen görüşüm üçün barıp geldim. Şu barıp geyenimden gelip 10 milyon dirhemet aladığım aylıkımdan vazgeçtim. Ve hazırki günde işten boşağanımdan keyin starşı menedjer buldum. Ve şu kısa vaxtın içinde keyin bir 3 ayın içinde direktör statüsünü yaptım. Elhamdülillah şu günlerimi yitirdi. Bir vaxtlar bizlerim istediğin, şimdi deyip oturup işitkenimiz, bizlerim kaçan bularakenimiz buladın degenimiz. Lekin yok, şu vaxtdaki işitken statüsümden aşıp gittik, şu kısa vaxtın içinde. Hemmesi öz izi bağlıq eken. Hemmesi öz izi kararışlarınıza, öz izi mehnetlerinize bağlıq eken. Aynen şun üçün, ben istedim, bilesle bankın işine azanda getip, geçte gelemen ve üyümde fərzənətlərim novu nərsədən faydalanışını, doğrusu üyümə ximikat nərsədən alıb qoyamam mı? Şundan faydalansa mən bu könlün təskin tap bir arkayı işləb bilməyəcəyəm gəndə. Şu Greenleaf korporasiyasına aytqanda həmmə nərsələri bağ, üy cihazları, üydə işlədən həmmə nərsəsi bağ deyəndə dərv yazılğanma. Həm səyahəti üçün, həm inanışı məhsulatı üçün yazılğanma. Şu məhsulatları mən üyümə girsəm, üyümdə sağlam muxt bolamı deyəm mən. Hə, deyə açışqan. Mən şu netsem şu korporasyaga hamkar bolsam köngilim xatırjam oturamı ballarımdan degen men. Ava da batışkan. Şun üçün esa hamkar bolaman, menem sınak göremen de özüm şu maksatlarını doğu postesini kılar edim. Ve hemen nersesini kolumdan gelince taza giyen maksatlarını işletken men. İna şu maksatlarımızdan halsiz hemen görsetip beremen maksatlarımızı düşündürüp üyümüzden içi zubnoy pasta işletemiz. Kol geyti, hein? Nitçe somun alasla kol geyti ne? 15 alasız, hein? Nitçesi geyti. İkisi üçsi geyti. İkisi üç... Ha, bir ailede kəminde 6 kişi yaşıdığım bulsa, aynen şu hanadanda 3 tesi geyti deyken 15 min somluğunuzdan. 15 min somdan 3'si 45 min som bula mı? 4 ayda neçə son boladı? 90'a 90, 180. He? 180 min son getirdi. Lekin siz o şey Colgate pastanı terkibi bilen kızıkkan mısınız? Kızıkmağansız da. Hemen işletedik o işlete veremiz de alamız doğru mu? He. Şu Colgate pastanı hemen işletedik bizlerim işlete veremiz de alamız doğru mu? Bizlerim şunu inedik. Lekin inanışı Greenleaf korporasyası gegenden keyin bunu terkibi bilen kızıktım. Terkibinde fıtor bu. Fıtor, bilesle, bu ak zahar.
Futur akli faoliyatni zaiflashtiradi ekan. Hozir yana bolalarimizga bir ish buyursang, yugurib boradidan orqaga borib, "Opa, nima deydingiz? Nima ish buyuradingiz?" deymi demayman? He? Aytamolar eshitganmisiz sizlar ham? Men ham shuni eshitganman. Bu hayotiy narsalarda akli faoliyatni zaiflashtiradi ekan. Dishni, suyaklarni yemiradi ekan. Futur oshqozoningizga tushsa, kim e'tibor etgan? Rakovinaga tushsa, rakovinada siz qo'lingizni suv bilan deymaysizcha, kolget pastasi ketam. Ketmidang? Ha, e'tibor etgan ekansizlar. Aynan kolget pastasini ishlatasiz. Kolgetmi, boshqa pasta olamiz endi, bir ham kolgetni ayta beraman. Har kim har xil pasta ishlatadi-ku, qang. Siz shuni dishingizni yuvganingizda, aynan shu rakovinaga nisha tushsa, shunda tib qatib qoladi, ichingizga tushadi u baribir. Ozgina miqdorda tushsam, tushgan yana yutverishingiz mumkinmi? To'g'rimi meni gapim? Ozgina miqdorda yutasiz, eng. Keyin shu tushgan yerda oshqozoningizga yopishib, oshqozon kasalliklari aynan shundan gap chiqib turibdi. Oshqozon kasalliklari, oshqozon raklari aynan shu bizga bilmin ishlatadigan ximikat aralashgan pastalarimizdan gap turibdi. Aynan shundan ekan 180 ming so'mni 4 oyda sarfladingiz, to'g'rimi? Endi men Grillif korporatsiyasining pastasi to'g'risida gaplashamiz sizlar bilan. Bu pasta 200 mg va siz buni hamkor bo'lsangiz 40 ming so'm olasiz, hamkor bo'lmasangiz 80 ming, 100 ming, 120 ming, 150 ming olasiz. Nima uchun desa, siz agarda 150 ming so'm bersam, siz uchun foydali bu narsa. Siz shundan foyda ko'rasiz. Lekin siz hamkor bo'lsangiz, mahsulotni 50% kitga olasiz. Inashi zubni pastamizni 40 ming so'm olasiz, lekin bu sizga aynan shu uyingizda 6 kishi yashaydigan bo'lsa, 6 oyingizga yetadi. Desam ishonasizlarmi? Ishlatib ko'rmagansizlar. Ishlatib ko'rmagansizda ishonchlaringiz sust bo'lishi mumkin. Lekin aynan inashi narsani o'zimda sinab qo'yibman. Men shuning uchun adlaringizga chiqib so'llab turibman. Bu narsa 6 kishi yashaydigan uyda 6 oyga yetadi va siz buni ishlatganda ozgina miqdorini olasiz. Ozgina moshdin, no'xatdin salasiz, siz xohlagan, siz kutgan ko'pikni chiqarib beradi. Shunda deb bu shunchalik vaqt yetadi. Endi men faqat foydalanishini aytdim buning. Endi buni boshqa yordamlaring, masalan, 40 ming so'm olsangiz, 180 ming so'm ketadi-ang, ya'ni kolgetni olganingizda. 140 ming so'm kelsangiz foyda bo'ldimi? Hang apga foyda bo'ldi-ang. Endi bu stomatitni getiradi. Og'izga stomatit chiqadi. Bilasizmi stomatitni? Bilasizlar-ang? Ya'ni oq yara chiqib yuradi-ku. Ana shuni bir kunda yaxshilatadi. Lekin siz uni doktora borsangiz, necha so'm pulingiz oladi? Ko'proq pulingiz oladi-ang. Dishingiz og'risa-chi? Dishingiz og'riqdan dish og'rig'ingiz to'xtatadi bu. Angina chiqsa-chi? Angina chiqsa necha so'm pulingiz chiqadi? Farzandlarimizni, uyda farzandlarimiz, oqtiqlarimiz bo'ying. Aynan shu farzandlarimizni oqtiqlarimizni gijja qurtlaridan himoya qiladi. Tushirib tashlaydi gijja qurtlarini. Gijja qurtni tushirish uchun 500, 600, 1 milliongacha pulingiz chiqadi, to'g'rimi? Qildirib ko'rganmisizlar? Ham bolalarimizni eng yomon ko'rgan narsam shu kichkina bolalarni o'zim yaxshi ko'raman-da. Shu kichkina bolalarni qiynalganini ko'rish men uchun azob. Men uchun azob. Shuning uchun men aytaman, gijja qurtlar farzandlarimizni qiynamaymiz ekan. Klizma qiladi uni yana bir balo qiladi, to'g'rimi? Ichiga bir narsalarni yuvarib ang. Aynan shu narsalarni tushirib beradi. Sinalgan va amaliyotda qo'llanib ko'rilgan. Endi shu narsalar necha so'm pulingiz chiqaradi? Aynan shu narsalaringizni sizga kisangizdan pulingizni chiqarmay, ina shu narsa hammasini davosini ko'rsatib beradi, davolab beradi. Bizda 7 ming xildan ziyod mahsulotimiz bor. Bizani korporatsiyamiz boshqa kompaniyalardan, boshqa sistemalardan, boshqa moliyaviy piramidalardan, boshqa tarmoqli marketingdan farqi bizani mahsulotlarimizni tabiiyligi va 100% tabiiy, 80% lichebnilikinda. Endi men hozir zubnoy pastani yeb bemalol shu ishlarni qilsangiz bo'ladi. Lekin ko'chani zubnoy pastani yeb bilamizmi? Yeb bo'lmaydi. Bizda 7 ming xildan ziyod mahsulotimiz bor. Mana bu utyonik kim ishlatib ko'rgan utyonik? Ishlatib ko'rganmisiz? O'zi ko'chanikini ishlatgansiz, ang? Grillifnikini ishlatdingiz, ang? Ko'chanikidan farqini bildingizmi, aka shuni? Zo'r, ang? Yo, zo'r emasmi?
Bu nerse Nauda işlettiniz. Yine bir yolun nesini aytaman. Rakovina, unitaz, vannalada işletesiz. Lekin günekinizdeki zengleni getirişini bilemediniz. Günekin zeng diye de koyayım. Ben evvel bankta işlediğimde gök ak kofta nelerini giyerdim. Koftan bir günü kızım serip nege sergen. Bataryaya sergen, zeng deyik kalan. Anaşı vaxtında inaşı bilen zengini getirgen ben. Ya bir öyle okşam, voy dat demegen ben de alıp şunu deri sepip sepip, şunu effektini bilgen ben. Hiç etmedim. Şunun sepip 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 koydum. İşini bir ana kara başka işimi atıp yenimle tıkarsam yok. İşitgenimden kılıp gördüm lan. Lekin giyip gideverdim. Yok, zararı yok. Hiç çıkan zararı yok. Hele başı koftam. Hele bu. Hiç yeri... Rahmet kettekin. Hiç yerine hiç etmedim. Ben daha yuvanımam yok. Ne için dese hemmesi yuvulgan adı. Hazır ben onu yuvsam ki giyilmesedim lan doğru mu? İşe nasıl hep para aradım. He? Ana şunun için septim septim lan yankı zengini getirdim lan. Giyip gideverdim. Başka ilacım yok ahır. Keyin bize de şampullarımız var. Saçını, ildizini müstahkemlep beredi. Saçtaki kazaklarını, konaklar deyimiz en bize, konaklarını getirip beredi. Birinci sepin baş ağrıkını davalıydı. Şampun. Kaç şampun baş davalıydı. İçtiken misle? İnan Grillif Korporasyası birinci sepin baş ağrıkını davalıyıp beredi. Kanı yenge yegen mehmallarımızdan üç tesi. Çıkınla üç yenge mehmalla. Ben sizlere gösterip verecek mi? Ağında var eken, ya skrapla. Skrapla. Ya ak ne lan? Yakışımız sepke. Selamun aleyküm ustazım. Aleyküm selam. Kolunuzu ne deyin? Katara donma. Kolunuzu inleteyip bir kolunuza sürteyim. Sizem, bula iş, kılgan işini kılın. Sizem. Bir kolunu, tolum o senin. Kan, davay, bir kolunu şu enenlere okşap, iş kala. Bu nersemiz bize ne? Yüz için scrub. Yüzlerinize krem alıp sürtgenlerinize, scrubını ağamızla yanında. Yok. Köpçilik amağan. Bu skrapımız bize ne insan hıskayacağına belirgende ve strese düşkende bir kat derisi acıralısını bilir mi deyizle? Şunu acıraladıkken, aynen şu derilerimizini bize inan şu nersi bile alıp taşamasak, hiç kendi kremlarımız bize, lüboy kremlarınız, Koreys gibi olamı, başka yerine gibi olamı, Şritars gibi olamı hiç kası təsir etmedi. Aynen şu yüzümüzdeki bize ölük terilerimizi alıp taşıp işletsek, hem əcillerini kıskartırıp beredi, alıp beredi, akartırıp beredi ve acayip etip, görsətip beredi hazır, inasılanan kolla da görəmiz. Düşürüp düşürüp taşıyan. Akartırdı, hazır görəsle. Yok, demin dur diye. Onu koy, dur. Kolunuzun farkını gördünüz mü hepki? Neşetti? Akardı, boşağın dim oldu, akarıp. Yumuşakkına buldu kullanı. Sizde çi? Tazalandı. Bak oldu, iki kolunuzu göstereyim lan. Sizden yok, kirmez o. Bu ölük teri. İnsan strese berilgende ölük teri acıralır iken. O bizden ihtiyarımızda mesela o ölük terilerin acıralışı. Şimdi ben sizlere yine brünşini suundan boğanmadı. Brünş suundan tayarlangan kremimiz var. Hazımını sürtsek vafşil ol kalasla. Bu kolumuza sürtemiz. Bu nersemiz köpçilik tanalini sürtedik o en. Tanalini bir yana bir yana yürüyüp duradı yüzümüzde köçü ben. Bu nerseni sürtseniz kolunuz op bak çıraylı buladı ve özünden yaldırıqla sezesiz. Kolunuzu yakşı yapıp sürtün. Yakşı deyip yakşı sindirin.
Siz özünüz kolunuzda alamayın kalasız hazır. Majı kıyacım. Yüzün yap baksan sen, sana ne oğa gerek bu? Al, sürt. Hiç kim o hafa kalanımız? Ha kıyacım? Yüzü majalı kıyacak bu. Kanı kollarınız çıraylı buldu mu? Ya, imanı sivete düşüp durduk yine. Yaldıraklarını yürütürüp mısla? Giyişte dum yaldırıp hoşa bulayıp ne beredi? Görsetin la kollarınızı. Yok, imanet görsetin la ne bulak bilerdi uzaktan oturup. Hem boşa da mı akardı? Bir yan kolu ak, bir yan kolu kara. Kaçan hamkar bulsanız da ikinci kollarınıza sürtüyüp beremiz. Maladez. Rahmet yardımlarınız için. Oturuşlarınız mümkün. Bize de yine mahsulatlarımız cüdeyem köp. İnanışı nersa, beni en sevimli mahsulatım. Bu mahsulat jitki mila trivadnom. Üyde jitki mila işletesle mi? İşletesle. Fakat kolunuzu yuvası doğru mu? Lekin ben bunu sıfatını ve bu beradan efekt nasıları aytıp ötemen. Jitki mila dedim. Lekin bu kolunuza sürtkeninizde antiseptik vazifesini beceredi. İndi hazır çıkmak Allah'dan yine ikide üçte insanı teklif kılamam. Gelinle kim? He. Oldu yakışı. Ese hemmesine net çıkın. Bu jitki milamız hazır siz kolunuza sürtkeninizde antiseptik vazifesini beceredi. Ve körünmez perçetke vazifesini beceredi. Ne? Umarı kepke. Beni koluma anlatın gel. Köpmez azrak sağlam. Buldu buldu bir çıkarın. Çıraylı hıt geledi. Bu şıkkına buladı kolunuz. Kolunuza ayrıngallarını getirdi bu. Görünmez peçeteye gidiniz. Lekin bu kolunuz bilen bir malalsız. Hazır eldinize palov gelse, sıkılımla palovunu yeseğinizden buladı. Size hiç kendi bakteriye yük müydü? Hem de kolum dedi. Yaktı mı hemenize? Şimdi hiç dinlemeni. Hiç dinlemeseniz de söylem ben. İşte çünkü bana görüntürsüz denilse oturalarınızı ben görüntürmem. Birincisi şu, ikincisi kolunuzu üyünüze barıp siz yeşilse tutmasanız ama üyünüze barıp yusanız kolunuzdan şunun kirlen çırp beledi. Bu kolunuzu çukur tazalağanından. Çünkü kolumuzdaki poralarımızda biz hani yuvalımız ku. Çukur poralarını tazalayıp yuvalmayız doğru mu? Aynen şu biz hani jit yemilamız poralarını açıp kolumuzu çıraylı kıp yuvuşta yardan beledi. Üçüncüsü, kolunuzu yuup boğanınızdan kiyin kolunuz opak meyin boladı. Onda krim vazifesini beceredi. Lekin bize bu nersenin jitki mila trivadnom deyimiz. Buldu bana. Jitki mila trivadnom deyimiz. Lekin Üzbekçesine 10 tası bir dakılıp işletemiz. Hazır. Bir de erkeklerimizi oturttu. Kur hatın kızlarının nersesini attırttılar değişlerim mümkün. Lekin eğitip ötemen. Aynen bu nerse erkeklerimize mi tekişli? Bu nerseni erkeklerimiz delebritya, postabritya satıp alasla doğru mu? Erkeklerimiz delebritya, postabritya alınadı doğru mu? Lekin şunu ondan şu nerseni işletseniz hem size vahşi hem yüzünüzü yaşartırıp beredi, hem kes koysanız bitirip beredi momentanli. Erkeklerimiz için postabritya, delebritya işletse boladı. Keyin yine bir hususiyeti bu. İnsan hayatında köp göremize kol tıxıdlanışı, ayak tıxıdlanışları boladı. Bu hayati təcrübəmizdə görkopmuz tapsaq buladı şunun adamlar, boğa şunun adamlar. Kim əziyyət çekib yürüyən bolsa, biz hani aynən şu nərsəmiz bambuk salfetkəmiz bilən birgə işlətsə və özünü sürtüb yürsə, ayaqdakı tavan yarılışları, ayaq xidlənişi, koltuq xidlənişinə həmməsini davalab bərədi. Mən neçə xil funksiya aytdım? 10 ayakın aytdım mı? 10 olmadı mı? Aha. Yine ayta veremem, lakin jenski ayallarımız hem şunu işletse buladı.
intim zonalarımıza ve bu ritki mila bilen yüzümüzde ugrili yüzde yüzümüze artsakam boladı. Ana şunun neyini becerdi? Bu neye bize ne bir katta açık ama takdimatımızda bir eyal geldi. Bu eyal bir beçara eyal eken. Kolunuza yine hastalara salıp çıktık o. Ana şundan salıp çıkana yok bana gerek miydi bana gerek miydi depti. Hen nöçün dedim. Ya yok bana alergiye taşadı dedi. Eynen siz ne adam gerek bana dedim dan. Şu koluna salıp gittim yankını. Davay sürttüğünden bana ait askiyin efektini de. Keyin bu kadın sürtük görüp yok hiç etmedi dep alıp gitti. Ve o şey eyal dişini yok görgen. Çünkü hem menerse onu alergiye belirken de dişini oppak atıp belgen. Gelip keyin rahmet aytıp gitti. Biz yani şu ofisimiz var Urgenç'te. Business Center'da 4. etajında aşağıya gelip rahmetle aytıp gitken. Ve bize de en, bize de en sevimli mahsulatımız, öyde skori, pomuş mahsulatımız var. Bu mahsulatımız bambuk salfetkesi. Bu bambuk salfetke bize de öyümüzde öyde ballarımızda özlerimizde temperatura çıkışı mümkün mü? Çıkadı. En selgine soğuk nerse yip koysak, deru anginamız çıkadıdan, aynıksa kışta deru temperatura çıkadı. Şu temperaturada bu bambukoza antibiyotik şimdirilgen, bambuk salfetkesini ikide üçtesini alıp çarşıkaya demlep içseniz, su su derletip hem sizi temperaturanızı düşüredi, hem davalap beredi. Fakat temperatür anıma siz bunu ezip içkenizde sahır davleniyalanan çürüş hususiyetine iyi gel. Bunu ezip koyup ağrıgan yerlerinize nemle koyup durup baylap koysanız da ağrıgan ağrıklarınızı aladı. Lübo yerinizde böyle ayakına koyadı, böyle beline koyadı, böyle kaskına koyadı, böyle poşkesine koyadı. Köp liderlerimiz aytkanda mende işin ne oldu mu ne oldu bize. Çünkü hem meseleden efekt kıdırganımızda kim nerselerini işletip efekt görse bize de gelip açlarını sorağımız ve şunlardan emin olduk. Bu nerse migren, gaymarit var mı aralarınızda? Bilesle en şunun keserlikini. Migren, gaymaritte inaşını alıp yırtıp alasta azgına trubiçke kılıp burnunuza dıkasız. Eğer ağırrak stepini bulsa bize de aloe vera gelimiz bu. Az bir de yok eken ha aloe. Aloe vera gelimiz bu. Ana şu aloe bilen şunu siz dıksanız yaş ballaram işletseniz de buladı. Yaş ballada ya bunu dıkılıp yürüyen vaktinde şu derecede irin çıkan ey toba şu yaşkına bal adam şunca elinlerse çıktı mı degemiz. İndi ululana atmayın koya ver yine. Aynen şu derseden faydalanganda hem efekt yürüyen. Migren gaymayı dım yaman kesel o. Kelle ağrıydı, yürgen yerinde kellesi ağrıp ağrı biriydi. Şunu ezip burnuna dıkkanında şu nerseden halas boğalla. Bize de kir yuvamız en hürmetli mehmalla azgına sabır kılasız. Hep menezesini aytamız. Şu korporasyon doğrusuna melumat vermeye geldik. Mahsulatını aytamız, pulunu aytamız, marketingini düşündüremez. Sizlere kızıklı. Üzünü vaxtı bak, aytamız hazır. Səbir istedin. Kir yuvamız en. Kir yuvanda ballanın, mektebe baradı ballarımız en. İşörleri. Ya. Mektebe baraganda ne şetedi? Kirem boladı. Pasta, ruçke diyedi, doğru mu? Şu ruçke siyalanı kim getirip bilgen? Kim? Hiç kim? Hiç kamız getirip ölmegenimiz. He? Çünkü ben özüm ne deyin yuvamı ben getirip ölmegen ben. Soda her kıl nasıl alıp yük görgen ben. Getirip ölmegen ben. Lekin biz hani grillif korporasyonumuzda işinli kir gelleri, lüboysi bana. Bize de nitçe kıl turu bana. Lekin bu yine bir kıl turu. Bana şimdi kir gelimiz bu. Kir gelimiz şimdi kirlerini doğalarını getirirdi. Vafşi hayran kalasız. Oppak giyimizi oppak atıp beredi. Ya ok giyimlerini, rengi, deru, karayı, ben bir başkaca bokkaladı ki, ben çünkü forma giyenimden giyim bilemenden, deru taşışıma doğru gelirdi. Lekin inançlı derslerden ağalımdan giyip, bir de giyem ben şu formamı, ak koftalarımını. Dım zor akartırıp, getirip beredi, yülü boy dağlanı. Bize de saçını kondisyoneri var. Saçını yuvandan ki elbette kondisyoneri işletiş gerek. Lekin köpçülükümüz işletimimizden, menem bilmegen ben evvel, işletmegen ben. Şu kondisyoner degenler sen.
Lekin bu konditsioner sochingizni yuvgandan keyin ishlatsangiz, sochingizga ham jilo beradi, ham mustahkamlashiga yordam beradi ekan. Lekin men ham avval aytmayapman. Shu Grillov korporatsiyasiga kirganimdan keyin buni ovakan deb hamma narsasini ishlatib ko'rganman. Shuncha aytib turibman, obязательно, agar nechkin olsangizlar ham ishlatinglar, shampundan keyin konditsioner obязательно. Kirlarni yuvamiz, eng bizani shunday zo'r narsamiz bor, bizani ko'pchilik kir mashinada yuvadi hozir kirni, to'g'rimi? Kir mashinada yuvasiz, oqni bo'lak, gukni bo'lak, hang yuvamiz. Lekin bizani oqni bo'lak, gukni bo'lak yuvsak, bizani svetimiz ketadi, suvimiz ketadi, vaqtimiz ketadi. Aynan shu narsalarni tejagan holda bizani Grillov korporatsiyasini aqlli salfetkasi bor. Ina shu aqlli salfetkani siz 3 kilo kira salib bersangiz yoki 5 kilo kira salib bersangiz ham bo'ladi. Lekin aslida 6 kilo kira ikkisi ketadi. 3 kilo kira salasiz shuni. Siz rangli kiyimlarni bemalol solib bersangiz bo'ladi. Bir-birisini yuqtirmaydi. Ina shu narsa. Ina shu narsa bilan siz kir yuvsangiz, vaqtingiz, suvingiz, svetingiz, elektr energiyangiz tejaladi. Ina shuning tejamkor narsalari bor. Yaqib turibmi mahsulotlarimiz? Asa nega qarsaklar yo'q? Rahmat katta ekan. Ha, rahmat, rahmat. Tushuntirib bilib turibmanmi sizlarga? Yetkazib berib bilib turibmanmi? Bizada hurmatli erkaklarimiz, sizlar ham ayollaringiz bo'lmay aytib o'tishim shart bu narsani. Endi uyat aytdilar, demaysizlar. Bu narsa ayollarimiz uchun tum kerakli narsa. Jenshenli prokladkamiz bu. Bu narsa toch infeksiyalarni davolagan. Toch infeksiyani avakanligini bilasizlaring. Ayollardagi har qanday muammolarni hal qilib beradi bu narsa. Shunday ajoyib narsa, shunday travani isi keladi bundan. Kista, miomalarni, ayollarda kelib turgan ayollik kasalliklarini hammasini davolab turdi desam adashmayman. Suv keldim. Biroqdan olmadim. Shuning ayollarimiz uchun ham dum zo'r narsami? Bu bilan birga shprisimiz ham bor, hozir shprisimiz ham ko'rinmadi bu yerda. Dum ajoyib narsa. Shuni olib ishlatinglar. Ginekologiyaga bormaysiz, ginekologga uchrab kasalliklar orttirmaysiz. Hozir ko'pincha ginekologdan, stomatologdan nima turibdang? Shu narsadan xalos bo'lish uchun ham bormaysiz. Hozir men sizlarga dum zo'r narsamizni tushuntirib beraman. Bizda choylarimiz bor. Inson sog'ligi uchun ko'pchilik suv organizmni tozalaydi deb suv ichamiz. Lekin hozir Grillov korporatsiyasining choyini men sizlarga ko'rsatib beraman. Qay darajada sizlarning salomatligingizga zo'r ta'sir ko'rsatishini ko'rsatib beraman. Demliyimiz. Suv. Suv sotib kelma, yana birisi kerak. Bu choyni demliyimiz hozir. Jasmin çayımızı nazı demlep olamız. Yine bu suvumuza ben yoğurt salamam. Hava var etkiler. Yoğurt salamam buna. Şuraya.
sizlerini içekimizde balamız. Bize gün, her gün davamında yiyip durgan nesnelerimiz. Bize ne içeklerimizin kayı derecede iflaslandırışının nesneler lazım, gözetip veremez. Bu oddi yuğut salıngan su. Bize ne yiyip durgan nesnelerimizde kısaplayımız bunu. Onu ben batırıp alganımda, gördüğünüzler mi çık oldu? Az yere bindemiz, batış kendine ekleyelim. Ve ben bunu oddi suya salıp alama. Tazalama dayı. Günde su içeriz mesela. Lekin şu günde su içip bize tazalana bilmedik ki. Şimdi ben bunu salıp alama. Bunu su az ne yapalım? Aynen neyse ne az oldu. Salla bitti. Yine. Bu çayımız niçelli derecede bize ruh tınımızı tazalap verdi. Şimdi çay tazalap zakonyat verir bize organizmamızı. Organizmamızda novu yetişim alçılıkla olsa yetiştirip, novu lişni derslere olsa bize içek faaliyetimizdeki hemen novu, novu infeksiyelerimiz olsa hemmesini yok atıp verir o gün bir çayı. Yine hakikaten de en az gözden yukarı gördüğünüzde. Şimdi ben sizlere inan şu yoğurtlu su var. Biz yani kir gelimizi nitelli derecede akartırıp verişini gösterip veremiz. Ne işin erse bilen indi bulup göstereyim indi sizlere. Bunu bir zaman koyup koyamız. Birinizin ekleme bize. Rengi açarıp bariyatır yine. Bir zamandan göres de bunu ne haber işini. Ki bize de al çay anı bu nene. Yot getir, yot getiredi o. Göz patçı bu mu? Yaparsın diye
Hazır mən sizlərini vaxtlarınızı köpürək almaslıq üçün inə bizə də 7000 xıldan ziyad maksulatımız var. Şu maksulatlarımızı görsətib bələmə, aytib bələmə, hə, durun. İyin zor nərsə xək etdi yanından çıxıb. İnə şu nərsəni mən şunun yəni maxtab aytasım gələdi. Bu nərsə içində 30 danası duradı. Şunun yəni upakov gələngən zor işidəkən bu xtayliklə. İnə şu nərsə 17 xıl travaladan təşkil tapqan bu. Bu nərsəmizdə bizə qrip buqqalamız ən, qrip buqqalamız ukol alışımıza doğru gələdi, ukolladan zədə vəb gitgən vaxtlarımız boladı, üskiriklərimiz boladı, ayaq ağrıqlarımız boladı ən. O vaxtına qrip vaxtınızda həm biriniz ağrıydı ki, ondan təşqarı özü prosta ayaq ağrıqlar üçün həm inaşı nərsəni vanna qılıb otursanız və dəmləb durub, növət edilə, ingaliyyatçıya klasımı, anaşını nərsə qılsanız, momentanlik, ən ağır qripnam davalab bələdi. Ayaq ağrıqları üçün dım zor. Məsələn, hər gün xarı bürüyən qızlarımız boladı, ana hallarımız ayaq ağrı edən, əynən inaşı nərsəni isqına suva dəmləb qoyub, şunun qızarıb getədi, nə? Körpəkə oranıb, ayaqınızı vannıç yakılayıb, həzətib vannıç gedən ki, nəm ayaqınızı istətib orab yatsanız, irtəyin sizdə yengillik xıs qalasız. Mən özümə əbkəm prezident nəsində işlidi, aşqanasında işlidi, Xivada, Fəravanda işlidi. Ana şu prezidentə gələn vaxtında biləsizlər, həmmə tıpırçılab yüqürüb qaladın, vula dəm alışsız işlədilər, dəm alışsız. Aynən şu vaxtında əbkəm telefon tutdu bir günü sənə bər, inaşı nərsən dümə cayib əkən, mən şünni ayaqımını vannıç ki, ətibiyyat verdim, bir həzətib yüqür giləb yürüb mən, özü sərviyyəsləri bu əbkəmini, şünni zor təsir etdi ayaqıma dədi. Haqiqətdə ağzı məsələrə aytqanım niyətib oturdu, nədə, ləgənlə, körpələn, orab, isqına qılıb, orab oturdu. Vanışa qılıb boğandan ki, inəm ayaqını qurutub, naskilərini giyib, isqına yatıb saqladı, ayaqına zor effekt bərgən. İnaşı effektdən istərəm, quru kamana dəb aytdım ağzı. Aynən, şu maksulatlarını, rəhmət, gətdəkən. Aynən, şu maksulatlarını işlətişimdə, şu maksulatlarını, işlətib sağlam turmuş tərzini üyümə girizgənimdə, üyümdə hüküm sürdürgənimdə ən mən üçün muxum rol oynagən, şu korporasiyagən mənə təklif etgən ustazım, yəni gəlinim, Ümidə xanım Yusupovanı dəvrəkə təklif qılaman və korporasiyamızın marketingi doğrusunda sizlərə məlumat bəriş üçün hazır sizlə sorab dursaq, o maksulatını pulunu aytıb ötəyin. Marketingdəki pullanı qızıq durğan buluşlarınız mümkün. Aynən şu nərsələni mən erişimdə, hazırki gündə 2-də üy, 2-də həmmə arzu qıla digən Kia Sportage maşinəmini minib yürüşümdə mən üçün qadırlı boğan, şu maşinələrini minib yürüşümdə mənə yol-yoruq görsətgən, gəlinin buluşana qaramasından o mənə Grilif korporasiyasında mənə ustazım boladı. Aynən şu Mən erişkən nəticələrə silənəm erişlərinizdə hazır Ümidə Yusupovanı işləmiz, silənəm şu nəticələr çıxışınızdı Allahımdan sorab qolaman. Bizə üddələdikmi? İstərəm üddələb biləsilər. Və bizə eyni zor korporasiya dəkərlikimdən mən komandam aldı da şu yerdə komandam kəm, ləkin hazırki gündə 3000-dən ziyad komandam var. Başım yeri getdik güncə təzimdə mən komandama, həm də ustazlarıma Ondanam başım dım yerə deyincə təzim demən. Ustazım, Ümidə xanım, Yusupova, mərhəmət. Yəngəri xalqımızını şündə çıraylı pulla, şündə çıraylı nərsələrimiz bilən xüsnud qılası deyən ümid demən. Rəhmət. Sana Bərxanım Mahmudova, inə bügün Şunun çıraylı qılıb maksulatlarını yaratıb bərdi. Şündürüb bərb bildimilə. Yaqdımı maksulatla? İndi bunu işlətib görəmizmi? İnşallah. Rəhmət əbkə, sağ olun. Bilimləriz bundan da ziyada bulsun. Xuda xalas əliyən yarıqdan. Şunun kətdə bir imperiya düzəmiz nəsib etsə. Bu caydəki insanlar bilən, bu gəl korporasiyamızga bərilgən, yəni səyahat sifətində bizərə şunun bir imkaniyyət bərilgən, onu səyahatda bu midi? Ümrə ziyarətini bərgən, xuda xalasa şu yəngərik şaqrından 50 tələb insanla bilən ümrə ziyarətlərinə barıb, səyahat qılış nəsib qısın həmənizə. Hə.
Bu məhsulatımız qalıb getibdi. Əgər şu cayda gözü, indi həmməmizdə hazır özü göz nəsə barən, şu gözü səl ağrı digən, açışa digən, alergiyası bar, qaysıdır nədə göz tərəfdən qınala digən bir dənə insanımız bosa, gəsəyiz, şu stul çıxdı otuzdırıb, 5 min sizdə təcrübə, gəlin əpkə, gəlin kollarını götərdilər, gəlin. Şuna çəmən, sözüm davam etdirəmən. Bu göz patçesimini içində 18 xil giyahı var. Bu gözlərdəki şamallaşma allergiyanı yox etədi, katarakta kəsəlliginin başlanışı bolsa, şu joyda qaq buzlatqanın toxtatadı, arka qaytadı. Və gözünü, görüşünü rəvşənləndirib bərədi, çarçağan gözlərini xardıqını çıxaradı. Hazır bizə həmməmiz əvvəlləri kompüterdə işlədilər, oxducu, qağaz akar idi, tikücü, material akar idimiz ən. Ləkin hazırıqı gündə közdəki problemə kiçkini yenə baladan ullu adamlar həməsində bax səbəb. Ullu ələlərimizdən tartıb balalara çə nauda oturamız. Telefonda bizəni gözümüzdə yeb durğan nərsə şu. Şun üçün bu göz patçiləri ulludan tartıb kiçkinə həmməgə şunun zor effekt bərədi. Hazır indi adınız kim əpkə? Məlikə. Məlikə əpkə hazır bir 5-10 minit oturas, yaxşımı? Ki özünüz bizə deyinət söyləyək getiyəniz bilmin qalas. Gözünüzə qoyuldu ləkin bu, ləkin sizin diliniz söylətib ərədə hazır. Əsə mən sözümünü başlasam, adım Ümidə Yanıtqanım deyin, 85-ci ilmə 3-də nəfər fərzəndin anasım mən. Özüm hiç qanaka ali məlumatlı məhz mən, orta məxsus tüketkən mən, Qoşköpür vəlayət etçəkmiz Qoşköpürünü. Qoşköpür tümənidəki müdafə bölümədə adli inspektor nəzarətçi xadım bu işləgəm mən. 8,5 il işləgəm mən, muzikənini indi pəs etirib qoysaq, öçürb qoysanız anı boladı. Qaran, onu çıxıyatırğan da qoyuşuz gərəkədi. DJ ağamam, dım qızıq getdi, maxsulata şunç yadından çıx getdi, həng. Qaran, şu, şöyrdə 8,5 il işləgən mən, şöyrdə işləyidigən insan bilən turmuş qurğan mən qaynatamam, şu joyda işləgən, ləkin turmuşunuz başlangandan kiyin, aladigən aylıq məni qız vaxtımda yetkən, çünki apam əkəm o qatımı təmilləb bərgən da, özüm təşkil, taksi, qiyimimə yetkən. Ləkin şundan ki, mağucu yetməgən, turmuşa çıxandan ki, rozğar bolad axı verdi. Bəribir, bu aydan aylı qaçə, cay-cayın tapqan, ləkin şu vaxtında mənə iki əpikən, birisi Qazaqda, niçi il yürgən, birisi Rusiyada, 10 ildən bəri yürərədi, sağ bulun. Şu vaxtında mənə çakır, çakır, aldır, qaq butda Rusiyada pulunu sıyırıb alıb durubdu da boylağam mənlə. Aldırdırğam məni şana, Rusiyada 7,5 yıl yürgən mən, birinci barıqanımda oylağam mən ki, yanda pul köp, şunun zor işləyəsən də, ləkin mən müdafə bölümündə forma giyib, girib çıxıb, iki kompüter durar ədi, vayni bilet yazar ədim, bir yıllık ərmiyə barada olan dokumentini doldurar ədim. Qıladon başqa işim yox ədi. Ləkin vəyanda mənə unni iş doğru gəmədi. İki gün pası doyadığı yerdə pası doyudum. İki gün maşin remont ətələdiğin yerdə o borçla bu işlədim. Çünki Rusiyaya getkəndən kiyin bizər həl qılmıyımız. Bizər üydən çıqqanımızdan ki, həm mənərsəgə razı olub çıq getəmiz. Çünki bizə pul tapışı üçün getdik. Doğru mu? Şunun üçün, aytılğan əkən, mən şu vaxta çə rəsiyəgə barınçə bilməgən mən, insan musafir bulməgən çə musulman bul olmazmış dəb. Səbəbi, yanda vətən qadrı, ana qadrı, üy qadrı, fərzənd qadrı, in uruşsanızam, yaman görsənizəm, qaynana qadrı. Həy? Məsələn, indi mamımlara karavaytdım. Şu çetə barğanızda həm mənərsənin qadr qımmatına yetəsəkəndən musafırlıqını təni alasəkən. Xulləz şanda yürüb, şu məlum bir miqdarda köpraq pul tapsam, fərzəndlərimini gələcəkini özgərtirəmən, həyatını özgərtirəmən deyək məqsəddə çıxı getkənməz. Və izimdən ballan aldırğanman, şunun güllə gəgən doğrusu, mən bu işini bu Özbekistanda nə üçün şünçəli dərəcədə reklamasına yapışdım. Səbəbi hazır şunun insanlar köp, pul tapaman dəb, qança-qança yurt aşıb, qançəli qıynalıb yürgənlərinə özüm gözüm bilən görgənmə və yanda, şəxsən bunlardan biri özüməm mən, şunun kezikə gəndən nan tapılmın qanda, pitiyorçikə, okey, magnet deyə magazilla buladı, geçdə 11-dən kiyin, musur tərəpə sportçinin maqsulatla çıxadı. Şulanı alıb gəlib pişirib yedirgən günüm boğa. Kvartiralara balla bilən amidala.
Balla bile amedi çünkü veri hem mi işliydi? 16 saat işlep gelirken balanın in kıldısı yakmıydı? Kvartira amedi daça da sentyabr ayında aranızda Rusya barga yine ağamla ba Rusya barga la bosa biledi. Ucu Rusya'da soğuk hazır hein? Sentyabr ayında açık daça da üstümüzden su ötüp 2-3 küllap kap getken güllerimiz buğa. Men ne o dimen? Aynen pul tapış üçün çetiyle çıkıp getkenlerem ansat pul tapı bürgeni yok. Şundin eken bu korporasiya Özbekistanımıza aynen 2019-cı yıl girip gegen. 2021-ci yıldan başlap bize de kanuni devlet royhatından ötüp iş faaliyetini görsetip durdu. Lekin şahsen özünü teşkil tapkanına 26 yıl oldu. 96-98-ci yılda teşkil tapkan. 2017-ci yıl geçe bu tradisyonlu biznes kıladı, mahsulatlarını 200'den artık devletke yetkizip beredi, fakat satuda. Lekin bunu Moskva devleti, tarmaklı marketing haletinde köplep ailelere özü girip barışı üçün bunu korporasyamızın tarmaklı marketing sifatında kette kılıp açılışına sebep buldular. 2019'da girdi, 21. yılda kanuni iş başladı. 21. yılını April ayında mayda ben iş başlanman, hazırlığı gündeyine 3 yıldan aştı, 3 yarım yıl desemem buladı. 3 yarım yıl içinde menem bire adli istimalçı bop girgen ben, lekin yine akşam İnterviyo yaptılar, hem de Mekbilen, yakıtçam barıp, şunda aitip ötkelle, ustazımızdan iş başlaşına sebep boğan kir geldi, indi bu laundry'e gelip, bu güllüsü. Şunun özü izni, savganızın içinde çıkadı onu ba, şu savganın içinde çıkadı, universal gel var. O şey gelden ben iş faaliyet başlanmam. Sebep bize aile bir alerge boğanımız, şu gelden bize yakşı boğanımızdan keyin her bir aileye girip barışı gerek. Bu da fakat Xorazm bütün Özbekistan'ın ailesine giriş gerek. Bulan sebepçisi ben bulamam diyeyim ben. Özüm özüm maksat koyganma. Sebebi elhamdülillah Müslümanımız, lakin hemme bir din ferzimizine eda kılmıyımız. He? Kimlerdir? Hali yaşımız dedi, kimlerdir? Hali günü geler, kimlerdir? Kellem de kamit dedi. Lakin birden nişeb yaşımız nau ötede hemmez kaladı. O dünyaya şu cayda kılgan savapımız alıp getemiz boğan. Başka nersen gidip bu mıydı? Şu nersen oylağanman hiç bu masa ailelere şu sağlam muht girip varsa insanlar şunu izinden sağaysa rahmet aytamı, dua kılamı, dualarını bize savap kılıp alamız mı? Degen maksatta iş başlağanman, lekin iki yine insana aitken yerimden bana korporasyon şunun zor deramet bergen, şu vakti tık etmeni üçüncü gözüm açılığa iş verden. Tohta ümide, sen 100 dolar deramet tapış üçün Moskva'dan işe teredeyin, pasudoyu veredeyin, 7 setmez, 5 setmez, 10 setmez, 12 setmez, 14 setmez, 16 set işleyeyim ben. Şu pul tapış üçün. Şunda derenin sen bir yerden iş ettin diyeyim ben. Şu maksatı rastlanam zor buldu, bana yaktı. Alergem yakşı buldu. Birinci kayın bir kem aytkan mı? İkincisini danımıyma. Online teklif kılıngan. Şarafet Hanım tacıyma hele iş faaliyette eğer girip bize rahemkar bulsanız o insandan tanıp getesiz. Yengi pazarda adli kalhoz çıkıyızdı o kız. Çıksa pahtatız, yenesi, navı, özlerin tam arka yeri, ondan taşkarı, ayda bir merte hemşireçilike barıp geledi Ürgençe Şükrize'de, hazır bir kolum, Senaber Hanım Mahmudova olsa ikinci kolum o insan, o insanam hazır, Allah'a şükür, bulaşın nin deramete çıktı, yani ayda 150 milyon deramet alıp durup düşküz. Senaber Hanım Mahmudova ve Şarafet Hanım Tacimova. Aynen şu joya gelip şunun daromete eriştiler. Ne olacak mı? Bir de siz sağlam buluşuz bilenen birge yakışığına daromet işlisiz. Nişep diyen saval bola değil mi? Hazır, in başına gelemiz. Biz yani bu korporasyamızda dikkat bilen eşitin 3 yıl yöneliş boyunca iş faaliyetiz yürtes. Birincisi adli istimalçı. İstimal kılışka yaraklı mı maksulatları? Beri bir köçe daha batırpımız mı? Zuba çizke, uha çizke de elektromobil maşine geç aba. Zubni pasta, şampun, gel, kir paraşok, kir savun alınadı. İtak alınadı. En esasısı bize de bu marjin salfetke tuvaletini bu magasına çaba. Yani maksulatlarımız hemme bab ve hemiyan bab. Hemme aladı onu. Berber geliyiz kamasa giyimleriz çıkarıp yakıp vermeyiz ki yeni alas mı paraşok? Alamız. Saçımıza şampun kamasa saçını keletip aptaşamayız ki yeni şampun alamız. Yani bazarı tohta mıydı bu nersen? Size hemişe ihtiyacınız için gerek boğan maksulatla.
Şunu inan, ben hiç kaçan bir kampanya bile ikinci kampanyanı birbirine denilemeyim. Lekin her kaysının özünü bir yönelişi var. Kaysıdır kampanya fakat güzellik, kaysıdır kampanya tolka salametlik, kaysıdır kampanya giyim keçek şu an. Bizler de hemen her sabah. Yani size hem işe gerek olan maksatlar. İnsan gözünü açıp geç de uklayınca ne o gerek bu aileyize ihtiyacınız için ekke koymaz mı? Şu nerseler şöyle bak. Şu sızamız köçeden buyurupsiz. İndi farkı, siz bu cayda istimalçı boğanızda bu mahsulatlar zavod narxı 10 son basa siz 5 somunu alasınız. Yani 50% kitkede alış hukukuna ege bulasınız. İstimalçı boğanınızdan yutkuzmuyorsunuz diyecek mi? O şey son 10 soda gel, paraşok, zuba çizgi, uha çizgi, ge. Bir aydan içe son pul getirdi. Şu kettarak apalarımızdan sorasak. Hein? Bir 300 bin, 500 bin getirdim. Bundan ham göp ketadan. Endi yashashdagi sonuna qaraymiz va ishlatadigan mahsulotlarimiz pulini qarab kelinglar, shuni minimum maksimum 500 ming deb olaman. 500 ming so'm pul ketaradi. Siz endi iste'molchi bo'ldingiz. Ham 6 davlatning brendli mahsulotini ishlatasiz, ham tabiiy mahsulot ishlatasiz, ham davolovchi mahsulot ishlatasiz. Endi siz 500 ming olmaysiz. 50% skidkada olsangiz necha so'm olasiz? 250 ming so'm olasiz. 250 ming so'm hozir xo'jalik uchun bir mundik qaraganda aytilishinda kam ko'rinadi, ey pul emas deymiz. Lekin unga bir xalta un beradi. Bir oy o'ngishamizmi? Non atib yesak. Ya'ni siz byudjetingiz uchun yutqizmaysiz, utasmakan. To'g'rimi? Aynan shu joyda iste'molchi bo'lsangiz ham yutqizmaysiz. Ikkinchisi savdosi. Onu haklağın kıladı. Yani aramızda mesela bu epkem yok ay, ben nerse satıp bilim ben dedi. Ana epkem yok ay desem ben nerseni zor sataman dedi. Yani hem insanın özün istidatına, hareketine karıydı. Nersesini alıp sataman deseniz, yana ettim. 10 son bosa bizden çe somunu alamaz. 5 somuna 50% kitkede ağanda. Ek geldim, adınız kimsiniz? Şükürcan apam beni konuşum boladılar. Şükürcan apam şunun zoru vecba, şu min somekan, özünü pulu min somekan dedim. Lekin ben 500 som tölep aldım ku. Özünü pulunda ben min soma satamam. Üstüne koymadım. Ben bir de eza yani istimalçı, hemkar, distribütör boğanım üçün bana 50% kitkede beredim. Yani ben bunu alacakım da 500 som özüm töleyim ben. 500 som korporasiya bizlere 16 milyon voucher ajratadı şundan ötedi. Şunu bir de ben gelemenden Şükürcan apama Şükürcan apama 1000 soma verdim. 1000 somunu bana çıkarıp vergen vaktinde korporasiya bize üç ajratıp koyan 16 milyon som pulunda ötken 500 bin somunu naliçiyatı balas. Şunda siz mahsulotlarni ten narxında satsanız ham birge bir faydalanıp bilesiz. Yani ben savdosini adım ötmedim. Şimdi savdosini kılgan satuvchi hiç kaçan mahsulotni 1000 somdan alıp 1000 soma satmaydı. Adı bilen satuvchi bu. Yani üstüne doğru boğan, halal boğan ülüşünü koyadı. Deylik bunu 1000 somdan alıp 1000 yarımdan satacak mı? Aslı ben çe som töledim bana? 500 som. Ya ben özüm hemkar boğam için 50% kitkede bertürdü. Özünü pulum 1000 son bunu. Ek geldim de şimdi Şükürcan apama 1000 yarım somdan sattım. Bana nitçe meta kaldı? 2 merde. 2 meta kaldı. 500 son ben yankı 16 milyon durgan voucher elektronli pulumunu aldım. 500 son faydamını aldım. Yutkızmadım mı? Ve siz bir nerseni eşitin. Bir de siz satuvçuluk kılganızda mecburi satuvçu bulmayız. Yani her ay katalog beklemen, şak beceremen, ya ki 10 milyonluk tavara barot kılaman, keyim bana korporasiya melum bir faiz skitkede, yani arzallap beredi de yeri yok. Siz hemkar boğandan 50% skitkede alasız, özünüz satkanınızdan hakla gençe, halan 1 milyonluk ver satın, halan 10 milyonluk ver satın. Kılıp bile de o işiniz bozsa, mezza kılıp faydasını alın. Bam. Mecburiyeti yok. Şimdi keyingisi reklama kılıçlar. Aralarızda ben birem reklama etip bilinmen. Ben reklama yok man değerli babam. Kim? Reklama etip bilmiydi o adamla. Kollarımızı götürü beren. Kuralas bilmiyse. Adız kimsini? Saval cevap etemiz ise. Gülbahar Epkeynak korktamdan mısınız? Bize mehmanımız. Doğru ebitlendik. Lekin ayam peşin boladır, peşinli çayını. Korktamda nere barıp içecek boladır, bir normalini barıp oturup avukatlanadım, bir yakış sohbet edadım, tınç kına, lekin şinem yeri bağım, avukatı mazalı. Nere bağ? El kasır var, he?
Mən lekin verə, bir özüm getirmə, yanımdakı en yardımcı liderlərim bax, həmdən bekini alama, həmdən bekini cəmasını alama. Şucayda mən belə yenə bittə suhbət ətəsi geyən əpkəmlən alama. Xulləs, o anı banı yigirmən bulamız. Əl qəsirə barıb oturamız, öz iz qoş köpürdən əkəniz, nereden bildiyiz, dedi. Gülbaxar əpkəm aytdı, deyəm, siz mutoka deyib çıxas mı? Reklam ettiyiz kuma Əl qəsirin. Gördünüz mü? Bilməgən halətdə bizər hər gün reklam etəmiz. Ey palan kəs körpəni zor tükədəkən, toy bərcəkdə. Ey pistan kəs saçını zor qırqadəkən. Ey oğul ballarımıza qarasaq, o texçi zor zötədəkən, imbədə moykəbarəkən, zor yuvadəkən, skitkə. Yəni, bizə bilməgən halətdə hər gün reklam qılamız. Gərək bolsa, televizorla da kanalla köpəyib getkən, çıqan bələngə pesək, ölgəysə axşama o serialını görmədik mi? Palan kanala ötsən, şöyətən sət palanda serial bərəd. Gərək olsa, şu reklamasını qılıb oturubunuz heç qanaqa nəfsiz. Amma siz Grilif korporasiyasına gəldiyizdən istimalçı bulduzdan işlətdiyiz. Ha, saçınız dökülür və yaxşı buldu. Qaysıdır yerdə, imbo, na, o kurtlu temir ətkə barədi yok aldı. Kulakta suvlanış barədi yok aldı. Neri izlədir ağırıq yok aldı. Kana aitmin görəs məkə. Ey Ülgey, sən şunun zor işlətdin. Mək əsasab para mək işlətdik gör dediyiz. Ana ölmək. Yəni, siz gəlib şu nərsəni işlətgənizdən ki, bəri bir til qurğun açıb qoya, dəyin? Öz iz yakıllarınızda dər urava görə siz gələd. Siz bilməgə, bizə həl mən sizə ruhsat bərmədim. Siz dımpıl tapasız gətdürd, dəyin? Bilməyə xalətdə reklamasına ötdiyizmi? Ana qaran, biz əni həmkarlıq narxımızı çıxarın. Həmkarlıq narxımızı çıxarın. Mən aşını səhəl həzirləşəm əlləkən. Qaran, bizərdə həmkarlik narxı 4 milyon 700 min som. Köp mü? Kim gədir köp, kim gədir boladı. 4 milyon 700-ni ömrünüz davamında bir mərtə töləyiz. Bir yerdə hazırsız ali məlumatlı buluşuz üçün həm okuşa girəsiz, məlum summanı kontrakt töləyisiz, neçə il okuyusuz, kolazdan mütəxəssislik diplom boğan vaxtında həm yerə dəri iş alamıla. Arasından o qalayımız, əssalam mələkim, də bağlı saçı yoktan bir 5-6-sını qoyamız, diplomun içinə. Keyin işi başlayımız. Bu əvvəl kriminal boğan, bazı açıq çapıb getdi bu nərsələ. İndi qaran, siz de ki, mütəxəssissiz, siz şunu mütəxəssisi bulunca ki, əncə sarmaya dıqdınız. Yaxşı diplomunu sürəmiz araqa. O dit ki, üçü bu cəksiz. Neçə ay qatnıysız, nöl vaxtdan başlap. 5-6 ay qatnıysız, öz izdə qatnamıysız. Master tükücüyə pulunu bərəz hər ayda, doğru mu? Onu qatnadınız, göynəkini əməlləb qırqıb materialını bir biçədob, tikədob buldunuz. İndi siz tanıqlı tükücü buluşuz üçün kəmində yenə 6 ay qarındaş doğanlıkını, çıxanlıkını ya muta, ya durara, ya bu masa hədiyəyə tikib bərəz. Tanılışım gərək ku mən? O tanıldım, indi bana karşı gəp başladılar. Enemden kalan karay ayak maşında tikkenim hiç kim xala mıydı? Hem menike averlok zor maşin. Nişet hemen, özüm alamazsam devlet alkalı kredite yeni maşin alamam. Onun ampıl dikip durmam mı? İndi, onda tikip başlayan nekin kaçan men iş algan maşinlarımı pılını çıkarama. Lekin men tikip durgan vaxtımda göynekini tikip verdim şükür canap am. Pılını ek geldi. Men bunu bu maşinlara getirgen pılıma dık koyuşum gerek deyip durgan vaxtımda balam yığılıydı. Naskisi yok, onu hep beremen. Mektebe palanı gerek, üyde göç kamaptı. Gitemi, o sermayanızını yığınap tapaman deyince uzun ne çiğil ötedi. Şuna karagan vaxtınızda başlaşınızda köp pul mu? Yok. Mən 3 yılının içində 4 maşin alıb, 12-də dəvlət səyahətinə 5 plat nibarıb, hazırlığı gündə 500 milyondan artıq dəramət alıb, aldım və hər ay 500 milyon dolarda. Hər ay Əlhamdülillah 300 milyon əcə dəramət alaman şu caydan. Mən əmiş bunu töləyəmə, indi köp mü? Yox. İndi qaran. Xoq. Bağım məcburiyim məhz. Şu caya kapıdan girgən izəm mən 4 milyon 700 taşab çıx getəz demədik. Lekin deyir bu. Bir de siz tölədiyizdən, yəni siz xalqara, grillif, global korporasiyanı İşçi, xizmətçi, həmkar, distribütörünə aylandınız. Bunu içinə girgənizdən ki, xaqlan, kur istimalçı bulun, siz adama məkkəməyin, nərsəm satman. Ertən sizi cayınız yapıldı, əpkə bizə bilən işləmi istəb, heç kim aytmıydı. Siz bir ömürlük şərtnamanızını düzəz.
ishora bir yaxshilab qaranglar, qayta xarid yo'q. Qaysidir oydan keyin yana pul dikmiz. Sotishga majburiy emassiz, yana aytdim, har oyda palon summlik va sotas degan majburiyat yo'q dedim. Ya'ni siz bir martalik to'lov badalini shunning ko'p imkoniyatlarga ega bo'lasiz. Hali bu imkoniyat emas, bundan keyingisini aching. Yana bir. Bo'ldi. To'lov to'ladingiz, sizga ID, ya'ni mana ko'p odam biladi, telefoningizga. Men shu yerda 1 minut to'xtasam, adingiz Malika. Malika aytgan sizdan nechi xola? Yaxshi. O'z ochib turverdi, bitta yumshardi ko'zim. Hozir ochgandan keyin ko'rasiz. Men ko'zingiz oxirgacha shunday o'tiramizmi, men lekin qiziqli pulli yerlarga keldim, siz ham ko'rasizmi? Hava, men qiziqaman. Ana. Siz buni o'zim men ko'p mahsulotlarni olib foydalanib o'tiribman. Aha. Buni yechamiz. Zubni pastalarini. Hozir. Çotkelerini maktamadınız ki. Ana. Ahı bunu emmesini maktasam vakti yok ahı. Kömür çotkele, kümüş çotkelerini maktan ahı. Özü pol ne istiyemal çekensin bunu? Bekle, bir pakete özün iyi dişine muşap durun. Siz şunu biraz kına geplep ver. Ne? Dış etti. Bu Greenleaf'nin maksulatları hemmesi 100% yakşı. Şimdi bize eptekege Əptəkəyə ürəngənmiz mi əsrlə doğumunda? Buna nəticəli köp qıyım buladı. Köp adam düşünmüydü. Ləkin, misal üçün, enerji yiyimiz yürəkimizə təsir etədi. Ləkin bu, umumən bir zərər. Ana ölmək. Şunun üçün, həmmənizi, həmmənizi, şu nəgə əza buluşunuzu təklif etəmən. Məni bir sinlimem əza, kızımam əza buldu. Həmmə vəclərindən faydalanıb oturman. Maladiyiz. İrtaraq Çıxsa bu masmədir, bizə mündi qarıqanla kəyin çıxıb. Zərər yox. Siz bir yerə gəsəyiz, yaşarasız. Biləsmi şunu? İndi şundan aytadı ki, mən özümünü sevəməm, mən özüm yakadı, dedi. İndi pensiya yaşına barğan bosamam, həli yenə şu əcilləri yukatı üçün, saçlarını müstəkəmlə üçün hələ də alıb faydalanıb oturubma. Həli indi başlanışı bu. Yaxşı, rəhmət. İşlərinizə rəhmət. Xudayım həm mağ, şu kampaniyalarınız kinyələ versin. Əbədi olsun. İşlərinizə rivaş diləyim. Rəhmət. Sağ olun, Məlikə apa. Çünki bu nərsəni sizə görün dedim. Şunun üçün indi cayınıza barasız. Görsət çəkmə. Qızıqlı yerinə gəldi dan. Yəni, töləgən pulumuza aidi açıldı. Özünüzə 8-də kod və 8-də parol bərilədi. Kod, login, parol buladı. Telefonunuza ornatıb bərilədi. Siz şu ID rəqam üçün tölov qıldınız. Sizə açıladı. Və siz bunun içində istimalçı, satıcı və reklama qılıcı imkaniyyətlərindən faydalanıb biləz. Plus, siz dökən açış hüququna egəsiz. Qaran, hazır kim Coca-Cola dəb, Karzinka dəb, Doji Gabbana ya ki Chanel dəb mağazan açıb bilədi. Yox. Onlarını, yəni adı brendini bölək alışız gərək və o, qaysı dəvlətdən girib gəgən bəsə, bizəni Özbekistan dəvlətimizini o dəvlət bilən arasındagi navusunu, rastamoş kəsini, faizini töləşiz gərək. Adı üçün. Ləkin, siz bu Greenleaf korporasiyasının namını qoyub, B-Malal mağazını açıb biləsilə, yəni brendindən faydalanıb biləsiz və dökən açıqından ki, B-Malal yarımında özümüz maqsulatlarımız, haqlasanız öz izi başqa maqsulatla bilə aralaşdırıb, siz mağazını açıb biləsiz. İndi, siz 4 milyon 700 min son pul tölədiniz. Korporasiya onu 3,4 mətə köpəytirib, 16 milyon sizə voucher elektronli pul bərədi. Bu elektron yapıl bu. İndi şu cayda biz hani köp video çalarımız bop tırptı. Mən içimdən gəpledon bir iki gəplə barədi. Başqa kampaniyələrdən farkı bardan. Bu, bugün siz palan son pulunu töləb, ertən eminliyim bolub, mını siz bankamata dıkıb çıxarbam ismini. Mın ilacı yox. Bu, başqa vəclərə oxşam idi. Bu pulunu xəm siz naliçi alış yolu ba. Yana nə o dedim? İmbi neçə somədi? 1000 somədi bu, özünün pulu. Neçə som aldım? 500 som kisəmdən tölədim. 500 som anaşından ötədi. Ək gəlib, şükür canapa, qonşomədi, özünün puluna 1000 somə bərdim. Kisəsindən 1000 som çıxarıb bərgən vaxtı, anaşından ötkən 500 som məni kisəmə nal içib gəldimi? Özünün pulunda satqanınızdan, siz şu 16 milyonunu nə
nalichat chiqarib bilasiz. Bu yerdan mehnat turibmi? Ya'ni siz navunidir bosib to'xtamay pulamaysiz. Qaysidir vaqtda yo'qolib qoladi. Bu korporatsiyamiz siz to'lagan pulingizni o'zingizga beriktirib berdi. Joyinda siz bilan rachotlashdi. Shu uchun siz hamkor bo'lgan kuni siz bilan rachotlashtiribmi? Bu yerda bankrot bo'lish nolga teng. Va korporatsiya o'zi tomonidan o'zini samopoddershkasi uchun sizga startovый набор sovg'asini beradi. U yerda nima bo'ladi? И shu mahsulotlaringizdan bir dona bir donadan 5, 6, 7 xil turi bo'ladi. Ya'ni shu kirgeldan 7 shtuk emas. Har qaysindan, ya'ni zubni pasta, gigiyenistik mahsulot, salfetkasi, pasta yuvadoni, kir yuvadoni va dekorativni kosmetikasini o'zi $372 turadi. Qarang, bu yerda sizga ichinda bergan mahsulotini siz nuchun beradi u? Hozir kimda kima 2-1 xil stakanda suv bersamdan qaysi shirali, qaysi shortak desam ichmayincha bilmaysiz. Siz ham bu mahsulotni ishlatib ko'rmayincha bilmaysiz. Korporatsiya o'sha uchun siz to'lagan to'lovingizni 16 million qilib voucher beradi va plus sizga sovg'a beradi. Siz u bilan rachotsiz, pulingiz kuymaydi. Va ko'taramiz. Birdə sizə 8-9 xil daromad turunu bərədi. Bundan birinci, ikinci, üçüncüsü bugün klas, ertən alas pulunu. Nerede küllük daromad bərədi? Bazarda, həng, ədikçilə, salonçilə, tikiçilə qılğan işinə sırazı aladı. Aylıq nə kim aladı? Yəni, dəvlət işində işli insanla aylıq aladı. Aynən birə gəldiniz. Siz xohlasangiz 3-chi bosqichimiz boradi reklama. Reklama qilsangiz bugun klass, ertang alas. Bu degani shaxsiy bonus bor, binar bonus bor, liniya bonus bor. Kengga o'tamiz. Birda inam men keldim, ishni boshladim bugun. Ya'ni men keling birda o'zlaringizga yaqin insonlarda yana Shukurjon opa siz bugun tajriba qo'yanchasi bo'laverasiz. Shukurjon opam ish boshladilar. Birə-bir deyəndə yaqin bir qızınızmı, singlinizmi, əpkənizmi barmı? Kim? Məsələn. Qızlarınız var. Adı kim? Birsin adını verin. Nadira xan var. İmanda Nadira xan gəldi. Və təşkilçi çıxanlardan kim? Ertən ümrə səfərlərinə, səyahətlərə kim bilən getəsiz gələdi? Yaqin çıxan. Gülçir apam çüşdülər. Yəni, Nadirə kimədir? Qızınız, məni qızım məs, həng sizi qızınız. Gülçir apam kimi çıxanı? Sizi çıxanız, mən çıxanım məs. Yəni, bula sizini, şəxsi özünüzünü yakınlarız. Hər bittəsindən 137 min-dən təklifiyiz qılğanız üçün pul çıxadı. Və əynən 10 qol çəp qoluz gəyənəki ikisi tutaşıb cüflikdən 274 min son pul bərədi. Korporatsiyamız Yaponski sistema, binar sistemasında iş fəaliyyətini görsətədi. Yəni, ikilik. 10 qol çəp qoluz ikiliki gəyənəkin avtomat tərzində Qatar yapıldı. Qatardan 877 min son pul çıxadı. Həmməsini qoşqan vaxtımızda 1 milyon 425 min son dəramət çıxadı. Bugün ikide insanınız yazıldı, ertən sət azanku 10-da sizi özünüzün ID rəqamınıza 1 milyon 425 min son pul çıxadı. Onu 16 milyona oxşab 50% ətibamıysınız. Onu haqlasanız naq, haqlasanız kurs xalətində, haqlasanız plastik xalətində yeçib alıb biləz. Kengiz. Gəldiniz, zor əkən məhsulat yaqdı, ikkilik izək gəldiyiz, ularam yaqdı. Hazır, şörə çıxınımca özüm-özümü danışdırdım, ləkin məni danışlarım islə danislam. Hazır, şükürə əpkəm qızını, Nadirə çıxanını Gülçir apam deməsə, ularam danımasadık. Yəni, bir də Nadirə xanını və Gülçir apamdan özünü 2-2 danışı buluşu mümkün əgər haqlasa. Şördə, onlar özünü ikilikinə gəgəndə siz qılğan işinizini qılıb durubmu? Birinci şükür əpam qılğan işini qıldılar, ikilikinə gəldi. İndi bulara 1 milyon 425 min somdan pul aladı. Ləkin, şükür əpama bir cüflik, iki cüflik bərədi və Qatar 877-ni bərdədən şükür əpam yenə bir mətə 1 milyon 425 min som pulunu aladı. Səbəb? Oşan Nadirə və Gülçir apama şu işini danışdırıb alıb gəldi və öz yaqınlarına ək gəlişini öyrətdi. Bizər də onlayn və offlayn abuçeniyələ bax. Həm 4 milyon 100-ni iş fəaliyyət başlaş üçün girtdürsə, həm biznes sırlarını öyrətdilədi, besplatin şunun içində. Çünki dəpədəki insan şu insanın kisəsinə pulab vermək üçün özü pul alı ömüydü.
Oşa üçün bizler birinci durgan adam o 10.000. Adamam düşedi. 10.000. Adamın xatt hareketinden defedeki 9.999 adamam deramet aladı. Kelleyize bir fikir geledi. 10.000. Gelen adam kımırlasa pul aladı. Bu masa onu güye deken yok. O tölegen pul üçün 16 milyon voucher aldı, savuğu aldı. O an güy miydi? Ken kelleyize geledi. Ese bula 4.700.000'den girgeni üçün mına pul çıktı kude. Yok. Kimne hazır kolunda tutup oturgan telefonu ya başındaki rommalı ya bu masa kaysadır giyimi ya sumkesini şu işlep çıkaradığın zavodun darvazasında durup ağanız. Hiç kim? Bazardan kurtmaz mı dükkanından en? O oşa zavoddan çıkıp kolumuza gelince nitçe adam kolunu ötük geler. Hemme özünü faydasını koyar mı? Kargo, diller, das tavşik, yet gezip bir üçü. Türkiye'nin vecine girseniz Sena başkaca, Pekin'deki başkaca. İşlep çıkarışa girsek, kuduşun erseler, okşidi leke arıza. Çünkü uyak Irak'tan geldi. Karan, sizin kolunuzdan 6 devlet, Germanya, İtalya, Şivsarya, Fransa, Japonya, Kıtay'dan geldi tuttu maksulat. Lekin zavod narxında. Bu korporasiya, bu boladon bosa, imanda istimalçı. Ortada hiç kim yok. Kargo, dostavşik, yetkezip biri üç atama giyen anaşulanı pulunu emmesini reklama kıladı o insanlarına pul etip beredi. Ana pul nereden çıkıp durup size? Vay. Ana. Şimdi izleyin. Yani siz tölegen pulunuzdan faiz berip durganı yok. Bana bu işini en yakkan yeri bu mahsulatlarını ailele girizip sağlam etip savap alamız dedik. Bundan ham zor savapı var reklam etseyiz. Bizler 1.425.000'ı alatırganımızda ucu 5% devletimizin salıkına ötürüp keyin sizin kolunuza berledi. Salık için alınan pullar navullara işletiledi. Kem hoca deramətli ailələrə, bakıcısı yok insanlara berilədi, nagiran insanlara berilədi. Yəni, siz öziz pul tapamandab kılayatken xət xərəkətinizdən alayatken pulu izni 5%-ını oşa insanlar üçün salıqa töləbdiriz. İnan işini zor yeri. Mən bu cayda nə üçün reklamasını təliyəmə? Reklama kılsam, əza kılsam, bula avtomatik ailəsinə girib paradı. Bunlarda aparıb düşündürgənim üçün kılğan mehnətimə yaraşa alğan pulundan məlum bir qısmı dəvlətin salıqına ötüş arqalı şunlu insanların ailəsinə yardım üçün baradı deyəmə. Şu üçün Grilif korporasiyasında hərəkət kılıb dəromət alasız, dəromət izləm qaysıdır cayında savab üçün işlətilib durdu. Bu reklaması. Yaktı mı? İstimalçı bosayızam, hiç nerse güdürmüsüz, satıcı bosanızam zor faydalanasız ve bundan taşkar reklamanı kılsanız hezet deramet alas. Bu degeni günde 2 adam, günde 200 adam ekkelesen diyemez. Kim köprak pul tapacak, tezrak reklama kıladı. Kim tezrak seyahat uçacak, köprak adam teklif kıladı. O özün haşı. Bu cayda mecburiyet yok. Şükürcan hepke girdiyiz, 3 hepte 4 adam ekkelişiz gereke de ekkelemediyiz. İşten gittiyiz diye yer yok. Devlet işinde 4 gün iş yaparmasanız işten git. Yetersiz ya ki bu masa öz hesabınızdan 30 yazışız gerek ya ki bu masa keserlik dokument kılışız gerek doğru mu? Bu cayda size yaşlı yok. Azanda 7'de gelip 9'da işten getesen degen yeri yok. Siz hemkar buldunuz. Lüboy insan ailesinden şu pulunu alıyatır mı? Tevekkel kılıp iş başlıydı. Tevekkel kimin adına etiledi? Allah'ını. Allah namı bilen tevekkel etes. Allah namı bilen başlanan iş evvel ambar. Size yerten bir gün bir izni iki kılıç üçün harekette bozsanız gana gelir. Siz kaysıdır yere uruğunu dık koysanız ama özünün özü köker miydi? Ona sus alasız, ösüp çıkandan kiyinem onu teyni yumuşatasız. Daha doğru ösüp batırgan bozsa kırkasız. Şuna nersege karasanız yerten bir darakt olup meyve beret. Yıllar devamında meyve beret. Bu caydan gelin, işletin zor basa maksulatları, haklasanız reklama kılın. Reklama kılıp bilmeyemem degen insanlara bu cayda özü işletkeninden kiyin söylemeye otur ölmeydi. Geplep koyadı. Eğer in bu pılnağınızdan kiyin, şunu zor geplep getez. Bizlerem menem eminde zor geplidon bu mu ama? Ayna işinde pul bergenden kiyin, her 6 aydan bir üyümüzde maşin mengenden kiyin, bu dil kurgur söylep getebered. Mikrofon bersela koluma yapışkaladı mikrofon. Bu cayda sizden, men gemin burun hemden bek diplom soramadı mı? Diplomla girsin demedim. Karasam, P
pensioner mamalarımızdan ba bedə qarasam yaşlarımızdan bar xuddusunni. Pasport yaşından ta pensiya yaşındakı insanların bir də iş fəaliyyətini yürütüb bilədi. Şu mamamam hazır registrasiya bob iş başlasa, hazır kim aytdı azad ep kim aytdı. Bu bizən yaşraq vaxtımızda kəsə bolmaz mədi dedilər. Hətta yaşız ötkən bolsam, bu joyda şunnin günü gələdi çarçasanız, öz izi niyə verəyizə, kilini izə kimdir birəvə, bittə pirafarım ilə qılıb joyunu ötkizib bərsəyiz, o insan başqatdan yenə 4700 töləmiydi, yəki nöldən başlamiydi, mirası ba gəgə yerindən davam etdirədi. Niyə daba şunnin iş? Grilif taba. Aralarızda bugünkü imkaniyyətini eşitib, mənəm cayında həmkar bulamam, mənəm şunliyə həyatımını özgərtirəmən, şu ikisi çıxıb bıdır-bıdır söylədilə, yalğandan mı, rastdan mı maxtadılar, şu kəlləsdə malak ayaq ayrı sənabər bilə ümid edən nerim kəm, dedi onla, bam. Bugün kim həmkar buladı? Qorxub durubmızmı? 4700 yok əyən. Yok mu? Yok de gelledi, toş ni pul ba. Sebep, pulu bar adam, şunu şöyle berse, koluma kaytıp alıp bilinme, yok et hemen şu pulunu hep korkadı. Pulunuz yok bolsa, hazır başlan. Ümumen pulunuz yok bolsa, dım tez başlan. Şunda pullu bolas. Menden pul bulmağa. Menem yine Rusya'ya kaytıp yetişime doğru gegen. Menem turmuş ortağım razı bulmağa. Neçə günə çapıl tapamayım, özümü doğan ağam üyünə barıb sorağanım da, 1,5 milyon pul 7000 durubdu, bunda mında yatkan pulu maldım, bərib durun deyənim də, sən nişəb qarzın töləyirsən ki, indi? Yaşnər töləydi deyən məndi, yaşlı muazlar, Yaşnər bək. Yaşnər töləydi isə, Yaşnər taksçılıq ətib səniz, baxsın mı? Ya tapqan puluna sənə etkən qarzın töləsin, nerdək yox, boladon, bolmidon vəclərəm, onun tapqan pulunu ziyalama deyən mə, ağam. Lekin yakında ağam özəm gəldi, ötkə il. Yok ay, yakında. Telefonda yazıp durdu, ümide vaxtın ba mı, kaçan öyə gələsən, şu günün kızlan çakıracak mı? Ağam, məni barışım üçün vaxt sorab durdu. Birin mətə bardım, yaşılım bir yerdədi, öz izmənlən ki, bara verəs, mən taksi bilən baraman, siz balınan alıp barası dedim, mən yertərak getin dedim, dolan gün barədi. Kapıdan gevədim, bir nəsələ deyib söylədim, telefonda bir öbülən söyləşib kapın əldənə gəsəm, ağam aytdı. İndi ata-anam rəhmətli boğalla. Əgər az işörə girib anşı kampaniya haqqında reklam etib, buna gəplidi olmasan, hazı qayt gitə verdi. Doğrusu şun, xapa boğan Mariyana ötkən, mən bağ yana çıxan mən, yaşılıma telefonu, ey əbiddə, həmən çakırıb ərib dilə, əbiddə, gəlib də, həmə gək gitdi, geç də, gəlib oturman, deyə mən arka yandan çıxıb, qonş tərəb ötkə, öyə gitkən mən xapa bolub. Doğrusu, qatdı könlümə deyən, ləkin çünki ularam bilməgən. Əmma bir də mənəm pulum yox ədi, barıb, yaşılım toyumda etkən sırğa özüki xalqama apar, prosenta qoyub, pullanı alıb, iş başlanma. Hər gün üydə sən şündətdin, sən şündətdin deyən üçün qorxqanımdan hərəkət etib, nişəb deyimə 8 adam yazılğanını bilməyin qanma, oşa 400 dollarını işləb, üyək giyənimdən ki, məni baylapama oturtub bilmədilə. Səbəb, til bilənəm, zakon nipıl tapsa boladəkən. Mən bir önü üyünün xizmətini qımadım. Rusiyada yuğandı, tuvalet yumadım, eşkini sıyırmadım, giyiminə ütük basmadım. Ya bu masa ağır bir beton qarmadım. Şu örgəngən nərsəmini gəpirib bərib, hazırqı gündə ayına, əlhəmdürlülah, 300 milyon gecə dəramət alaman. Qaysı Ali məlumatlı aladı. Qaysı 40 yıldan bəri işləb yürgən insan burayda şunlu dəramət aladı. Ləkin bu Grilif korporasiyasında hərəkət qılsayız, oşa əktiliyyətkən pullanı həmməsi bax. Oşa üçün həmdən bir özləri izni insan, bəlkə məni danımazsız, mən ləkin bir nərsəni aytamam. Mən kətdədir, mən köp pul altdurğanmandır, şun üçün qoşub söyləşim mümkündür. Ləkin məni tamağım yirik rak boğan bilən məni üç fərzəntim bax, mənikiməz, Allahım neki, amanət. Şu balalarımla ləkin tamağı kiçkinə. Bugün sizə yalğan gəpirib, sizni közüyüzü baylaşım mümkün, mən ləkin Allahım közünü baylab bilinmə. Səbəb şu cayda qılayatkən xətt xərəkətimiz evəzinə gəgən daromətini, mən fərzəndlərim bilən bir tam aslında avqatlanama. Mənə bir niyyətim, şu cayda insanların xəyatı özgərsin, daromət alıqçıla köp bosun, çətə çıxıb kəmraq işləsin, çünki fərzəndlərini apa, əkə dəgənini yanında yürüb görsün. Apası
meydana yürgen balası üçün mazalı berek ya söylü gömmeye yatırganda balam ne oyup oturup deken de yutunup yutunup yiydiler. Lekin o şey insanlar yanınızda bulup şu deramet nezete basın. Bu korporasyonun beni ekip rahmetli yoldaş Yusuf'u yaratma. Bugün bana kaldı, erten bana bir evet de temen de. Bu korporasyon şunun bir imkaniyet verilip bize Özbekistanımıza, Xorazmimize gelip de imkaniyetten faydalanın. Kim banka sezonda bankayla ilip taşadı? Hemme. Galı sezonda galı yiyorduk. Şalı sezon geyatır, şalı uğramız. Şu sezon gelip tarafını hezzetip işleyin. Alın şu derametini. Til soramadık, İngilizce, Rusça biles mi de. Diplom soramadık. Ya ki şu şunun işlede sizin 10 yıllık stajınız var mı deyip soramadık. Doğru mu? Yaş soramadık. Cins soramadık. Her bir insan bu imkaniyetten faydalanıp biledi. Eğer pulumuz kem, bu, bu deseniz. Mesela yine sana bir Mahmudova var. Bu cayda Yakıtcan var. Hemden bek var size. Onaylı tarafını düşündürədi. Bir de həmməni işləməkə, həmməni daramət amaka, seyahatlarımızda, yəni ümrə ziyarətlərinə barmaka həmməni haqqı ba. İşliyimiz mi xuda xalasa? Savallarız ba mı? Kimdən içik saval ba? Saval yok mu? Hı-hı. Hazır bir gün iş öğrenicel adam geldi, iş şar degen vecini bilesin. Mınaza alsam da çişirip çişirip, hazır işine bir nese değilsem yarılam. Az gına çimçilesem yarıladı. Sizler bir gün işinde hep çimçilendiğinizle. Çişirliğinizle. Hazır öğe bargandan ki otur. Ana va. Şimdi videonu az ötürüp dursanız da bir gevayt verecek mi? Ana va ayıf ölgey. Dal zərb, məvzu bob gəl, çəpək çırt pərdi. Ana şəpkən malını satıq qoydu, toşni. Hə. Ana ölmən, karan. Ana, videolarınızı ap durunla, balla, yaxşı bu midi. Kimlərdir kaza, kara kazanı kaynatıb qaldı şunun izinlə. Mən xaqlamayım an. Qaysıdır yerini yamanlap bir yerini yaxşılaşını ümumə xalanma. Çünki mən dedəm şunun tərbiyə vergən, Allahını yaratqan bəndəsini bir-birinə ayırma, birisi kara ikən, birisi aq ikən dəb deyən. Şu üçün ban bir iş, ban bir kimlərinədir gözünü yaxşıla başdı, kimlərinədir anını bir yerə əkkək qoydu, kimlərinədir imanı işlərəm, şunni iş ölgəydə pişman ətdirə donətib qoydu. Lekin, heç kim pul tölə yatırğan vaxtında bir evdən soramadı. Niçik bu dəb? Əgər bizənəm işimiz şunniyim bosa, bugün şunçə insanlarını berə 2-3 gündən bəri YouTube arqalı elan bərədi. Açıqçasına elan bərməsədik. Bu iş haqiqatdan qanuni. Ən zor yeri, mında staj ba. Öz-öz izni işləyə bənd qılış, ya ki, yəkkə tədbirkarlikini əməlgə aşırasından reklamalaşdırış və rivajlantırış fəaliyyətini aşırsanız, sizə staj yazıladı pensiyiniz üçün. Şunda dəvlət röyxətini alğan mı? Ana ölmək. Şu üçün xulasa öz izdən. Yox, dəsəyizən bizə sizni məcburlamayımız, ya ki, iltimas qımayımız. Bugünkü imkaniyyətini sizi qonşunuza meşdişi mümkün edə, arka qonşuya ki, çıxanınız. Ləkin kimlərdir eşitmi, bugün siz şurdəmisiniz, Allah sizini sərələb, şu imkaniyyətini qılıb bilişiniz üçün şöyrə yığınab qoybdur. Əvvələn bar bəndəsinə götərib bilədi onun sınavını bələdi və qıla olədi gən imkaniyyət bilən danışdıradı. Znaçit birə yığın alqalar, bir malal qılıb biləz, əgər siz haqlasaz. Pensiyani haz aittim. Xuda xalasa pensiyaner bulasından pensiyaner məsləni iki konuza qoyub işlət, öziz ümrəyə gitəz. Bağımı gəlirlər, qızla bağımı. Siz ula üçün üyətdiniz, mal ətdiniz, toy ətdiniz, ulanı gələcək üçün şünçə işətdiniz. Qanı siz üçün bula bir işləsin qanı? Ular işləgəndən pulaladı və ümrə ziyarətini kola girsə siz gitəz, xuda xalasa. Şu üçün bir malal işini başlap biləz. Heç qorxmazdan. Həm mən özündə. Çinəli buldu mu? Rəhmət, əgər xaxlaucular bolsa, joyunda həmkar bulunla, həm mən ərsə rast, həm mə dokumentimiz bar və siz girgəndən ki, bugün sizini girizib taşab qoymamız yana etdim. İmbi pəstəki adam pul tapmasa, imbi pul tapamaydı.
Bular pul tapmasa, ana o pul tapamaydı. Oşo üçün bugün sizni girgizip, registrasiya düzüp, hayır, goodbye demeyimiz, nabarot. Kanı kaçan işliyiz, kanı maksulatlarını işletik görün, yöndetik görün. Sizni sel bozsam, deramete çıkarış, bizlerim siz üçün hareket kılamız. Oşo üçün, oylanınla, kıska oylanınla, toçkeni koyunla, tezrak koyunla. Sebebi, Hemden Bey ucu işini başladılar. Siz bir yerde girseniz, erten direktör statüsünü açmıydılar. Girmeseniz hem tohtap kalmıydılar. Sebep beraber işlep gitedi. Lekin bir yapın aydın, siz beraber geles. Lekin vaxtını ötürmeyin. Hazır 10 ta insandan keyin gemen, siz gelin 10 ta insan bir kolunuzda kalsın. Yaxşılap oylap görün. Rahmet, barlarınıza şükür. Şu caya kımmatlı vaxtınızı sərifləb gəlib, bizəni qaysıdır dərəcədə yaxşət dinləb oturğanlarız üçün əvvələn barsilərə təşəkkürüm inamətəmən və xoxliyimən ki, şu yəngarıqını hər bir qışlağında şu Grilif korporasiyasına ait boğan magazinlar və ofislar açılıb getişini xudadan sorab qalama həmmənizə amət diliyimən. Həmdən bir Endigi navbatni san'atkorlarimizga beramiz. Marhamat. Avvalambor, assalomu alaykum, hurmatli davramiz qatnashchilari. Hammangiz xush kelibsizlar deymiz. Men ham shu kompaniya a'zosiman. Hamma narsasini ishlatib ko'rganman. Shuning uchun hammangizga tavsiya etib qolaman. Ishlatmagan narsam qolmagan, hammasi 100% toza mahsulotlar deb aytaman. Şu hammangizga xush kayfiyat tilayman. Shoq-shoq qo'shiqlarimiz sizlar uchun. Mazı
Hashtag. Anahallarımızdan teklif kılamız. Bunda hep karatı göreceksiniz kaçan açı. Gelmin ziyareti göreceksiniz kaçan açı. Bunda hep karatı göreceksiniz kaçan açı. Gelmin ziyareti göreceksiniz kaçan açı. Kaçan açı, yüreğimiz bir yan açı, yüreğimle şimdi hasret deyip kalın biraz ağlaçı.
yana Hey kaçal kaçal eşe Yürümüz bir yan eşe Yürünleşip hezledip kalın birazdan eşe Kaçal kaçal eşe Yürümüz bir yan eşe Yürünleşip hezledip kalın birazdan eşe Bir kalın azan eşe Tebrikimiz yine bir bar. Hürmetli mihmanlarımız, yine bir gün ciddi məcayib kötərinki ruhda ötdü açıqlamavi təqdimatımız. Hazır mən şəxsən özüm, kim hazırın özündə kararını özgərtirib, hazırın özündə karar kabul kılığa, həmkəl mihmanlarımıza, mənim özüm tamamından koyulan savğalarımız bu. Bim olal, çıxıb, Podarkələrinizdən arşılarınız mümkün. Və şünni açıq amma oyu təqdimatını ötkəzgən, inəşə Xəmdənbik ülkəmizə, əgər də bugün kararlarınızı qəbul qılmasanızla, bəyəm olan Xəmdənbikə müracaat qılışlarınız mümkün. Məni özüməm, şəxsən özüm, adım sənə bərdədimək. Şü yanqarıqda büyük imperiyanı kuruşa karar qıldım. Məni şünni büyük liderlərim barəkən, mən şü cəydə həm məni şü yanqarıq xalqını, Yəngarıq elini həm mənsinin xanadanına 100% təbii, 80% liçebni boğan maqsulatlarımızı yetkəzib bərişdə baş-qaş bolamayındı xuda xalasa. Şücədə həm mənizə amət diliməm. Şünnin çıraylı, fəizli, açıqanmavi təqdimatımızı ötkəzişdə bizərə yardan bərgən liderlərimiz Yakıtcan həmdən beklərə öz minnətdarçılığımı bildirəmən. Bəyəm olal, həmdən arkasından Müracaat kılıçlarınız mümkün. Həm də məni tap bərədi, bir gəlikdə şöyrdəmiz xuda xalasa. Həm mənizə amət diliyəm. Həm mənizə xoş keyfiyyət diliyəm. Həm mənizə xanadanınıza tinçlik, tatulik, sağlik, salamətçilik diliyəm. İlahım, həm mənizə xanadanınıza hər daim xanadanınızda hər daim oyun külüyü bulsun, sağlam muxtını girizin. Grillif korporasiyamız doğrusu xəqiqətdə həm məni öyünə sağlam muxtını girizədi və Şuna 3,5 yıllık fəaliyyətim mabəyində də erişkən nəticələrimiz ilə şu cəyda birəm duxtura barmin şu Grillif korporasiyasının maqsulatları bilən həm mənizə öyünüzə sağlam muxud sürsün, hüküm sürsün. Amət diliyəm mən. Rəhmət kəttəkəm, bizəni şüncəlli qızıqış bilən tinglə gələriyiz üçün. Sizlə bilən görüşəmdən xursənd mən. Görməgən, bilməgən yerlərimə gəldim inə, xuda xalasa şöyədə, həmməmiz apasın gildiyim, bir ailədiyim, xuda xalasa xəmkərlik qılamız. Koldan, yaxşı xuda xalasa, kolumdan gəlincə xərəkət qılıb, yardan bərşə xərəkət qılamam. Sağ olunla. Oturt durunla, həmdən bir. Hürmətli insanlar, azı həmdən bir iki şunluyum bir işə təməndədilə, özlərinə axşam savğa bərilvədi. Bugün şu abraziyyəs üçün hazır şörəgən insanlara kir gelindən, pasoda gelindən bəri-bərə dəkəllə şuna hazır toxtab durun dəcə gədik. Hava, barıb işlətib görəslə özəyiz, hava, şu abraziyyəs qılıb görəslə, hava, bambuq safliyyət gədənəm. Mən aytib ədəm hazır, özüm nə təməndə? Bizədən çaqqan çıxıdırdılar şu çaylan. Ana, çay, bir dana çayını bərin, şunu çayını kədəmləb içkən vaxtızda. Özləri bilədi. Mehmanlara, mehman bub ki, insanlara. Həmkar bar insanların bar ikən, həmkarlanmaz. Yəni təklif mehmanlara. Yenə ki, sözünü həmdən bək. Dövrəgə təklif qılamız, həm də məqəbərəmiz. Rəhmət. Əvvələn bar, əssalamu aləyküm. Xürmətli, anacıvalla, Munis, Mötəbər, Afasingillə. Həm mənizə, əvvələn bar, əssalamu aləyküm deyəmən. Qala bərsə, özümü
katta bir rahmatim aytchakman. Nima uchun deganda o'zlaringizni qimmatli vaqtlaringizni ayamasdan yana Ustad tomonidan qilib turgan ishlarimizni qadrlab yorib o'tganlaringiz uchun ham katta rahmat deymiz. Xudo xolasa ustozimiz va aynan shuda mid ustozimiz va bir ustozlarimiz bilan birgalikda qilgan taqdimotimiz sizlarga ma'qul kelgan bo'lsa juda ham xursandmiz. Xudo xolasa birgalikda shu elatimiz bilan yangarkimiz bilan hali katta marralar erishamiz. Bir galda ustozlarimiz bilan birgalikda xudo xolasa ozgina hayajon bo'lib turibdi. Alashtirmayapmisizlar? Rahmat deyman sizlarga. Sog' bo'lasizlar. Ishlaringizga omad, xudo xolasa agar sizlarga ma'qul kelgan bo'lsa bemalol bog'lanaverasizlar. O'zlarimiz ustozlar bilan birgalikda tushuntiramiz. Hamkor bo'lishni xohlasangizlar. Ishlatib ko'ringlar mahsulotlarni. Ustoz, sizlarga katta rahmat. Umid ustoz, Sanobar ustoz, Yakutjon ustoz, hammalaringizga rahmat deymiz. Yana azondan kelib shu ishlarni tashkil etib, Yakutjon ustozlar, Vantara ustozlar hammasi kelib harakat qilib turibdilar. Alohida rahmat aytamiz. Rahmat. Sağ bo'lasizlar. Rahmat. Birgalikda xudo xolasa. Rahmat katta. Rahmat kattakan Hamdanbek. Siz ham ishlaringizga omad tilaymiz. Xudo xolasa shu joyda barcha yangariq ahlidan kamida 50 ta. Hey, o'rtoqlar. Kamida 50 ta kishini umra haj ziyoratini borishlik, bizlarga olib borishlik nasib qilsin. Hammangizga omad tilaymiz, xonadoningizga tinchlik, totuvlik tilaymiz.